Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı və zınqrova basmağı unutmayın. İndidən təşəkkürlər. Qardaş Türkiyə və rəsmi Ankara artıq masadadır. Buna Prezidentin köməkçisi Hikmət Hacıyev briefingdə deyib. O bildirib ki, baş verən proseslər Türkiyəni də ciddi narahat edir. Qardaş Türkiyənin region dövləti və söz sahibi ölkə kimi danışıqlarda iştirakı ilə beynəlxalq hüququn təmin edilməsi hesab edirik ki, bütün region dövlətlərinin marağındadır. Ermənistan ərazisindən Azərbaycanın Mingəçevir şəhərindən NATO kod adı SCUD olan ballistik raketi buraxılıb. Bu barədə Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev Twitter hesabında yazıb. Hava hücumundan müdafiə qüvvələrimiz S-300-lə raketi məhv edib. Raketin buraxılma anından təhqiramiz erməni ifadələri səslənir. Ermənistan dövlət terroruna son qoyulmalıdır. Bu video Ermənistandandır deyə Hikmət Hacıyev qeyd edib. Humanitar yardım adı altında Atlantis Armenian Airlines aviyyəşirkəti mülki təyyarələrlə Ermənistanı raket və raket sistemləri daşıyır. Konkretas xəbər verir ki, bu barədə Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev Twitterdakı hesabında paylaşım edib. Bu, açıq şəkildə Chicago Konvensiyası və Beynəlxalq Mülki Aviyasiya Təşkilatı qaydalarının pozulması deməkdir. TASS İnformasiya Agentliyinin müxbirinin məlumatına görə şəhərdə və ətrafda mərmi partlayışları eşidilməsə də artıq bir gündə 2 dəfə həyəcan siqnalı verilib. Konkretas xəbər verir ki, şəhərdə qalan sakinlər bu siqnalın verilmə səbəbini aydınlaşdıra bilməyiblər. Rusiya, Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin oktyabrın 9-da Moskvada keçirilən görüşü gündəmin əsas müzakirə olunan mövzudur. Yeni Sabah xəbər verir ki, müzakirələrin ana xəttinin tərəflərin humanitar atəşkəslə bağlı razılığa gəlməsi təşkil edir. Humanitar atəşkəs müvəqqəti xarakter daşısa da, bunun uzun müddətli olacağı, münaqişənin həlli prosesinin yenə də illərlə uzanacağı barədə iddialar var. Bu fikirdə olanlar hesab edir ki, Azərbaycan bütün müstəvilərdə üstünlük əldə etdiyi bir vaxtda Moskva Ermənistanın vasitəçiliyi ilə humanitar atəşkəsə imza atılmamalı idi. Qarabağda Ermənistan silahlı qüvvələrinin təxribatlarına cavab olaraq Azərbaycan ordusunun başladığı əks hücum əməliyyatının ilk günlərindən Bakıya təzyiqlər müşahidə olunurdu. Ermənistanın aqressor olduğu, eskalasiyanın rəsmi İrəvanın təxribatları nəticəsində başlandığı ortada olduğu halda əks hücum əməliyyatını dayandırmaqla bağlı Azərbaycana çağırışlar edilirdi. Bu məsələdə ATƏT-in Minsk qrupunun həmsədr ölkələrinin olan Fransa və Ermənistanın Kremldəki dostları xüsusi fəallıq göstərirdilər. Azərbaycanın görünməmiş təzyiqlərlə üzləşdiyi göz önündə idi. Buna baxmayaraq, Bakı işğal olunmuş əraziləri azad etmək üçün əks hücum əməliyyatlarını davam etdirirdi. Bu təzyiqlərin fonunda Azərbaycanın müvəqqəti xarakter daşıyan humanitar atəşkəsə yox deməsi onu haqsız durmasa da Bakını işğalçılıq siyasəti yürütməkdə ittiham edən İrəvanın əlinə əlavə arqumentlər verə bilərdi. Bakı təmkin nümayiş etdirərək bu fürsəti Ermənistana vermədi. Təsadüfi deyil ki, danışıqlardan dərhal sonra Ermənistanın Xarici İşlər Naziri Zöhrab Natasakanyan ölkəsinin ictimai televiziyasına açıqlama verərək Azərbaycanı aqressor adlandırdı. Bakı və Ankaranın bölgəyə terrorçu qruplar gətirdiyi barədə İrəvanın sərsəm iddialarını təkrarladı. Bu, bir tərəfdən Ermənistanın destruktiv mahiyyətindən iqəli gələn açıqlama idisə, digər tərəfdən məqsədinə nail olmayan İrəvanın yenidən Azərbaycanı təxribata çəkmək cəhdi idi. Bugün səhər saatlarından etibarən erməni silahlı qüvvələri Azərbaycanın mövqelərinə atışı tutması da Bakını yenidən hücuma keçmək məcburiyyətində qoymaq və daha sonra qarşı tərəfin humanitar atəşkəsi pozduğunu bəyan etməklə beynəlxalq ictimai rəyi çaşdırmaq məqsədi daşıyır. Azərbaycan isə hərbi əməliyyatlar nəticəsində dəyişmiş status quo-nu siyasi və diplomatik müstəviyə daşımağa çalışır. Bu, əldə edilmiş nailiyyətlərin daha da gücləndirilməsi baxımından önəmlidir. Digər tərəfdən, əgər bundan sonra Ermənistan yenə də öz siyasətini davam etdirəcəksə və işğal olunmuş ərazilərdən öz qoşunlarını çıxarmayacaqsa, onda hərbi əməliyyatların bərpa olunması hər zaman baş verə bilər. Çünki Moskva görüşündən əvvəl Azərbaycan Prezidenti İlham Əliyev münaqişənin həllinə dair şərtlərini bir daha diqqətə çatdırıb. Ölkə başçısı növbəti dəfə bəyan edib ki, Ermənistan silahlı qüvvələri Azərbaycan ərazilərindən çıxmalıdır. İlham Əliyev çıxışının sonunda Qarabağ Azərbaycandır fikrini təkrarlamaqla hər hansı təslimçi sülhə imza atılmayacağının anonsunu verib.
Bu yaxınlarda Azərbaycanla Ermənistan arasında elan edilmiş atəşkəs sülh və sabitlik üçün müsbət hadisədir. Ümid edirik ki, tərəflərin razılaşdırdığı humanitar şərtlər yerinə yetiriləcəkdir. Konkretas xəbər verir ki, bu barədə Pakistanın Xarici İşlər Nazirliyinin mətbuat katibliyindən verilən açıqlamada deyilir. Pakistan inanır ki, iki tərəf arasında davamlı sülhün bərqərar olunması BMT Təhlükəsizlik Şurasının qətnamələrinin tam və hər tərəfli həyata keçirilməsindən və erməni qüvvələrinin Azərbaycan ərazilərindən çıxarılmasından asılı olacaq. Bu işdə Pakistan qardaş Azərbaycan xalqını dəstəkləməyə davam edəcək deyə açıqlamada bildirilib. Konkretas xəbər verir ki, Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev öz Twitter səhifəsində Ermənistan ordusunun müvəqqəti atəşkəsi əməl etmədiyini, bugün Goranboy və Füzuli rayonunun kəndlərini raket atəşinə tutduğunu sübut edən fotolar paylaşıb. Ermənistanın Azərbaycana qarşı raket hücumları davam edir. Bu raket Füzuli bölgəsinin kəndlərinə yönəldilib, lakin xoşbəxtlikdən əkinçilik sahəsinə düşüb. Ermənistan bunu inkar etməyə davam edəcək. Ermənistan regional sülh və təhlükəsizlik təhdid mənbəyi olaraq qalır deyə Hikmət Hacıyev qeyd edib. Bu müddət ərzində Ermənistan yeni şərtlər irəli sürürdü. Onların arasında ən çox qıcıq yaradanı və Azərbaycan üçün məqbul olmayan şərtlərdən biri danışıqlar prosesində Azərbaycanın artıq Ermənistanla deyil, Dağlıq Qarabağ Respublikası ilə aparılması idi. Yenə Vaz.com xəbər verir ki, bu sözləri Xarici İşlər Naziri Ceyhun Bayramov brifində deyib. O bildirib ki, qəbul edilmiş sənəddə danışıqlar prosesi dəyişilməz olaraq qalıb. Dəyişməz qalır sözünün mənası odur ki, danışıqlar prosesinin tərəfdarı Azərbaycan və Ermənistandır. Burada hər hansı üçüncü tərəf danışıqlar prosesinin tərəfdarı ola bilməz. Bundan başqa onu da deyim ki, Ermənistanın təhlükəsizliklə bağlı istəkləri də var idi. Onlar çox narahatdırlar. Humanitar atəşkəs rejiminə əməl etməyən Ermənistan silahlı qüvvələrinin bölmələri qüvvə və vasitələri cəmləşdirərək cəbhənin müxtəlif istiqamətlərində hücum etməyə cəhd göstərib. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Düşmən günorta saatlarında Tux kəndi istiqamətindən, Hadrut istiqamətində, Aragül və Banazur istiqamətlərindən isə Cəbrayıl istiqamətinə hücum etməyə cəhd göstərib. Bölmələrimizin gördüyü qabaqlayıcı tədbirlər nəticəsində xeyli canlı qüvvə və döyüş texnikasını itirən düşmən geri çəkilməyə məcbur edilib. Müdafiəni düzgün təşkil edən bölmələrimiz düşmənin irəliləməsinin qarşısını alıb, onu tələyə salaraq darmadağın edib. Döyüş toqquşması nəticəsində düşmənin 38 nəfər canlı qüvvəsi, 2 ədəd BM-21 qrad yaylım atəşli reaktiv sistemi, 7 ədəd topu və sursatla dolu 2 yük maşını məhv edilib. Qoşunlarımız hazırda bütün cəbhə boyu əməliyyat üstünlüyünə malikdir. SSR-nin ilk prezidenti Mixail Qorbaçov Ermənistanı və Azərbaycanı danışıqları davam etdirməyə çağırıb. Mən bunu dəstəkləyirəm. Bu ilk addımın atılması yaxşıdır. Rusiyanın kömək etməsi yaxşıdır, ancaq bununla bitməməsi çox vacibdir, deyə Qorbaçov bildirib. Konkretas xəbər verir ki, onun sözlərinə görə bu çox çətin problemin həlli yolları barədə razılığa gəlmək lazımdır. Tədricən addım-addım həll etmək lazımdır. Arrow raketdən müdafiə sistemi və bu sistemin tərkib hissəsi olan Green Pine erkən xəbərdarlıq radar kompleksi xüsusi çəkiyə malikdir. Arrow raketdən müdafiə sistemi dünyada yer-yer tipli istənilən raketləri zərərsizləşdirə bilən yeganə sistemdir. Konkretas xəbər verir ki, raketlər hədəfə ən yüksək məsafədə 100% dəqiqliklə zərərsizləşdirir. Green Pine radarı ballistik raketləri keçdiyi bütün yol boyu izləyir. Radar həmçinin eyni vaxtda çox sayda raketi izləyərək onların uçuş trayektoriyası barədə idarəetmə mərkəzinə xəbərdarlıq göndərmək qabiliyyətinə və məlumatları Arrow sisteminə ötürmək imkanına malikdir. Ballistik raketlər ölkəyə doğru yönələrsə, radar avtomatik olaraq hər bir raketin təhlükəllik dərəcəsinin çox funksiyalı qiymətləndirilməsini aparır və özü hansı ardıcıllıqla raketləri vuracağını hesablayır. Hazırda İsraili müxtəlif növ raketlərdən etibarlı şəkildə bu sistem qoruyur. Sistem eyni vaxtda 12 hədəfi izləyib məhv edə bilir.